Bu vəhadə hallar nasibliyinin böhran vəziyyətlərində idarəetmə mərkəzinə Masallı rayonu Mahmudavar kəndində bir nəfərin özünü su quyusuna atması barədə məlumat daxil olub. Məlumatla əlaqədar FƏŞ-in ən yaxın xilas etmə qüvvələri Dövlət Yanğından Mühafizə Xidmətinin yanğın söndürən xilaseticiləri köməyə çağırılmayıb. Həyata keçirilən tədbirlər nəticəsində 1968-ci il təvəllüdlü Qüdrətov İqilab Əynəli oğlunun məyiti dərinliyi təqribən 13 metr olan quyudan çıxarılaraq adiətə üzrə təhfit verilib. Aparılan monitorinqlər göstərir ki, son günlərdə tələbat artdığı üçün məktəb ləvazimatlarının qiymətində 4% -ə qədər bahalışma müşahidə edilir. Bu barədə İqtisadi və Sosial İnkişaf Mərkəzindən məlumat verilib. Qeyd edilib ki, əyanı təsirin bətfası ilə bağlı, rəsmi açıqlamadan sonra məktəb ləvazimatlarına, o cümlədən məktəbli geyimlərinə tələb artıb. Məktəbli geyimlərinin qiyməti hələlik stabildir. Qiymətlərdə xüsusi bir dəyişiklik yoxdur sadəcə tələbin artması müşahidə edilir. Ancaq məktəb ləvazimatlarının qiymətində cüzi də olsa dəyişiklik müşahidə olunub. Xüsusilə də məktəbli çantalarının və digər məktəb ləvazimatlarının qiymətində təxminən 4 faizə yaxın artım müşahidə edilir. Tələb yüksək olduğu üçün özünü qiymətləri də göstərir. Hələlik tələb artan dinamikə üzrə gedir. Gözlənir ki, növbəti günlərdə tələb daha çox artacaq və tələbin artmasının uyğun qiymətlərində artacağı ehtimalı var.